öncə onu qeyd edək ki, kanalı erməni şərəfsizləri şikayət edirlər. Kanalın bağlanmaması üçün videonu bəyənib. Şərh yazın ki, virtual müharibədə də onlara qalib gələk. Nikol Paşinyan seçkilərdən sonra münaqişənin davam etdirilməsi strategiyasını seçib. Axaraz xəbər verir ki, bunu sabiq Xarici İşlər Naziri politolog Tofiq Zülfüqarov qeyd edib. Politolog irəli sürdüyü iddianı Paşinyanın aşağıdakı hərəkətləri ilə əsaslandırıb. Paşinyan Azərbaycanın ərazi bütövlüyünü tanımaqdan imtina edir, sülh müqaviləsini imzalamaq istəmir. Qarabağın erməni sakinlərinin yaşadığı ərazilərin ölkəmizdən qoparılması layihəsinin reallaşdırılmasını davam etdirmək niyyətindədir. 10 noyabr bəyanatını əsasən üzərinə götürdüyü bu öhdəlikləri yerinə yetirməkdən imtina edir. Ermənistan Respublikası Silahlı Qüvvələrinin Azərbaycan ərazilərindən tam çıxarılması, Qazax rayonunun 7 kəndinin və Naxçıvanın Kərki qəsəbəsinin azad edilməsi, Rusiya Federasiyasının Federal Təhlükəsizlik Xidmətinin sərhəd qoşunlarının nəzarəti altında Zəngəzur eksterritorial dəhlizinin təmin edilməsi. Zülfüqarov qeyd edib ki, Paşinyan bu siyasətin ciddi risklərini anlayaraq Azərbaycanın ehtimal olunan cavab hərəkətlərinə qarşı canlı qalxan kimi istifadə etmək niyyətində oldu. İstənilən beynəlxalq strukturların sərhəd boyu yerləşdirilməsi ilə özünə təhlükəsizlik yaratmaq istəyir. Bu avanturist siyasətin nəticəsi yalnız Ermənistanın yeni məğlubiyyəti ola bilər. Özü də bu. Rusiya həmçinin ABŞ və Fransanın 10 noyabr tarixli bəyanatı müddəalarının yerinə yetirilməsinin alternativsiz olduğunu bir mənalı şəkildə dilə gətirdikləri şəraitdə baş verir. Paşinyanın hazırda yürütdüyü siyasət Azərbaycana beynəlxalq hüquq normaları çərçivəsində güc yolu ilə mübarizə aparmaq hüququ verir. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.